Bacım uzun müddətdi onda xəstəlik var idi. Yəni qanında hepatit var idi. Ara sıra müalicə olunurdu. Biraz baş soyuqluq eləyirdi, baş soyuqluq olurdu. Ona görə də qaraciyəri sonunda məhv elədi demək olar. Amma bu son günlərdə qrip oldu. İki həftəni qızdırmanın içində evdə yatıb. Artıq mən onlara gedəndə, evinə gedəndə vəziyyəti çox pis idi. Qan getmədi, damarda tromb yarandı. Boğazında zəhərli zob varmış. O bilindi, hər şey çıxdı üzə. Yəni onu çox ümitsiz bir vəziyyətdə apardım. Çox ümitsiz. Amma sağ olsun həkimlər. Müdaxilə elədilər. Hardasa iki həftə. İki həftədən artıq bir 10 gün olar ki, yaşatdılar onu. Dünən səhər saat 9-da xəstəxanadan mənə zəng vurdular ki, böyrəklərin ikisi də fəaliyyətini dayandırdı. Mən yenə qaçdım xəstəxanaya, yenə nəsə müdaxilə elədilər. Axşam saat 9-a qədər, 9-a qədər də yaşatdıq. Son müdaxilələr olundu. Oğlu Orxandan narahat idi. Nə yaxşı ki, mən heç bilmədən o rahatçılığı ona verdim. Dedim, bacı narahat olmayı, sənin mənim kimi bacım var. Mən Orxanı da evləndirəcəyəm. Onun da evin alacağım. Narahat olma. Elə sevindi. Mən onun gözlərində o sevinci ilk dəfə idi gördüm. O dərəcədə sevindi. Dedi, mən arxayınam. Mənim gözüm arxada qalmayacaq. Bilirəm ki, balalarımı, nəvələrimi, namısının sahibi sənsin. Elə də olacaq, əlbəttə ki. Amma nə yaxşı ki, o son anında mən onu sevindirə bildim. Bacı qardaşlarım mənə övladlarımdan artıq qorumağa çalışmışam. Həmişə onları qorumuşam. Bacımı, qardaşlarımı övladlarımdan çox istəmişəm. Çünki onları mənim ata-anamın yadigarıydı. Allah məni sevir. Hər zaman Allah mənə kömək olub. Bundan da sonra olacaq. Mən bacım belə olanda Sevinç adlı bir qız zəng vurdu. Dedi, Nasbərxan, 28 yaşım var. Bütün orqanlarım tərtəmizdir. Ciyər lazımsa ciyər verim. Böyrək lazımsa böyrək verim. Sevinç, mən səni tanımıram. Bax, bu kameralar vasitəsilə mənim balam. Xoşbəxt ol, mən sənə minnətdarlığımı bildirirəm. O birisi qızım, mən adım bilmədim. De, telefonuma zəng vurub. O da eyni sözləri deyib. O istək, bu sevgi mənə stimul vermək yox, məni ayaqda saxlamaq yox, mənə Allahdan sonra güc-qüvvə verir. Minnətdaram sizə. Çox sağ olun.